qədər. Sosial yardım. Bəli. Sosial yardımla bağlı bizə gündə onlar da mesaj gəlir. Kimə düşür, kimə düşmür. O şərtlərlə bərabər bütün çatışan və çatışmayan tərəflərini göstərəcəyik. Xüsusilə krediti olanlara sosial yardımın verilməməsi ilə bağlı necə məsələ tənzimlənir, niyə verilmir? Baxaq. Azərbaycanda az təminatlı əhalinin ünvanlı sosial yardım alması ilə bağlı kriteriyalara dəyişiklik edilə bilər. Əsas dəyişikliklərdən biri krediti olan vətəndaşlara sosial yardım qadağasının aradan qaldırılmasıdır. Müraciətdən əvvəlki son 12 ay ərzində vətəndaş kredit götürübsə, bu kredit ailənin gəliri kimi hesablanır və son nəticədə ailə gəlirinin ehtiyac meyarının üzərində olmasına gətirib çıxardır. Və bu isə avtomatik olaraq artıq müraciət edənə deyək ki, ünvanlı sosial yardımın düşməməsinə gətirib çıxardı. Ekspertlərin sözlərinə görə, ümumiyyətlə, sosial yardımla bağlı mexanizmin təkmilləşdirilməsi və meyarların dəyişdirilməsinə ehtiyac var. Çünki bəzi hallarda mövcud meyarlar hətta yardıma ehtiyacı olan vətəndaşların sosial yardıma müraciət hüququnu məhdudlaşdırır. O cümlədən kredit borcu olan vətəndaşlarımızın bir qisminə sosial yardımlara müraciət hüququnun verilməsinə ehtiyac var. Çünki istehlak kreditləri götürülən zaman çox fərqli məqsədlər üçün götürür. Çünki bəzi anlarda vətəndaş kredit götürərək müalicə olunur, əməliyyat olunur və praktik olaraq onun kredit götürməsi məcburi xarakter daşır. İnsanların narazılığına gətirib çıxardan məqamlardan biri ondan ibarətdir ki, faktiki dediyimiz o zəruri təməl ehtiyaclar üçün götürülmüş kiçik kreditlər belə ünvanlı sosial yardım hüququndan istifadə imkanını məhdudlaşdırır. Bununla yanaşı ekspertlər hesab edir ki, ünvanlı sosial yardım üçün müraciət edən vətəndaşlar ciddi araşdırılmalıdır. Krediti götürmə səbəbi dəqiq müəyyənləşdikdən sonra müraciət edən vətəndaşa sosial yardımın verilib-verilməməsi məsələsinə baxmaq olar. Kredit götürmə məcburu olmayan istehlak mallarının alınması üçün istifadə olunursa, o təbii ki, ailə və ya vətəndaş sosial yardıma müraciət etməyə bilər və ya həmin hüququn hüquq verilməyə bilər. Amma təbii ki, yenə də kreditin alınma səbəbləri və nə üçün alınmasının araşdırılması, öyrənilməsi və qərarın verilməsinə ehtiyac var. Bu insanların ehtiyacı varsa, onları sıxıntının girdabına buraxmaq olmaz. Bu məsələ həllini mütləq tapmalıdır. Krediti ödəmək ayrı bir məsələdir, amma onların minimum ehtiyaclarını təmin eləmək üçün bunu həll etmək ayrı məsələdir. Çünki burada təkcə konkret krediti götürən şəxsin taleyindən söhbət getmir, onun övladlarının normal qidalanmasından söhbət gedir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ünvanlı dövlət sosial yardımı proqramının icra mexanizminin təkmilləşdirilməsi üçün təkliflərini hazırlayıb. Kredit borcunun maneə kimi qoyulmasının bununla aradan qalxacağı gözlənilir.